Hər vaxtınız xeyirli olsun. Qiyməti endirilmiş belə bir evimiz var. Öz alıcısını gözləyir. Qiymətində 5000 manat endirim olunub. 5 otaqdan ibarətdir. 2 sot yarımla inşa olunub. Masazırda yerləşir. 6 nömrəli məktəbin arxa tərəfi. Metroya gedən marşrut yolunun 100 metrəliyində yerləşir. Evin xarici görünüşü bu qaydadadır, hörmətli izləyicilər. Həyətyanı sahəyə baxaq. Əlavə maşın üçün əlavə qapı, piyadalar üçün əlavə qapı, qazın, suyun, işığın fasiləsi olduğu mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidə traplarda döşənilib. Evin böyük əksəriyyəti istipolla təchiz olunub. Birinci və ikinci mərtəbə monolit betondur. Birinci mərtəbənin böyük əksəriyyəti monolitdir. Mərtəbə arası monolit betondur və ikinci mərtəbənin yekunda beton kəmər atılıb. Buradan zirzəmisinə keçid qoyulub, vaxt itirməmək üçün mən sizə göstərmirəm o hissələri. Yerdən kürsülüdür, görürsünüz. Keyfiyyət və genişlik axtaranlar mütləq əlaqə saxlasın. Kombo aparatı burada quraşdırılacaq. Həyətyanı sahə bu qaydadadır. Ətraf tamamilə yaşayışlı evlərdən ibarətdir. Evin daxil təmirinə fikir verin, hörmətli izləyicilər. Belə bir möhtəşəm giriş hissə mövcuddur. Pilləkən də betonla yığılıb, üzəri taxta ilə işlənib. Girişdə bu qaydada da qranit gördüyünüz yerlərin hər biri istipoldur. Bu mərtəbədə qonaq otağı, mətbəx və sanuzel yerləşir. Bura evin zal hissəsidir. Baxın, hörmətli izləyicilər, zalda isidilmə radiator vasitəsilə təchiz olunacaq. Görürsünüz, daxildə qoyulub, əlavə heç bir maneə törətməsin deyə. Bura evimizin zal hissəsidir, hörmətli izləyicilər. Daha sonra digər hissələrlə mən sizi tanış edeyim. Evin qiyməti əvvəlcə 158 min manat idi, düşürülüb 153 min manata. Paket qutusalı dövlət ipotekasına yararlı evdir. Kreditlə satılmır. Evin ən üstün cəhətləri olduqca çoxdur, hörmətli izləyicilər. Misal üçün, bütün otaqlara kondisioner xətti çəkilib. Bura iki mərtəbənin sanuzeldir. Mərtəbə arası monolit beton, ikinci mərtəbənin yekunda da beton kəmər atılıb. Kollektor sistemi orada yığılıb. Qeyd etdiyim kimi pilləkən də betonla yığılıb. Üzəri mərmər daşlarla işlənib. Pilləkən işıqlandırmasına kimi bütün xırda işlər həyata keçirilib. Asfalt küçənin 100 metrliyində yerləşir. Buradan eyvana çıxış var. Belə bir eyvan sahəsi, geniş bir eyvan sahəsi mövcuddur. İkinci mərtəbənin foyesi də bu qaydadadır, görürsünüz. Burada 3 ədəd yataq otağı yerləşir. Çox geniş otaq ölçülərinə sahibdir. Ailə üçün nəzərdə tutulmuş yataq otağı, qiymət, mövcud qiymət 153 min manatdır. 2.5 sotda, 2 sot yarımda inşa olunub bu ev. 5 otaqdan ibarətdir. Hər bir otağa kondisionerin və televizyonun xətti çəkilib. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.